Güya ki bizim sənədlər qəbul olunan sənədlərdir. Hansı ki üstündə bələdiyyə MMC sözü yazılıb orada ki MMC-nin bizim balansımızda deyil. Yəni MMC bizim deyil. Heç bir sənədlə, heç bir kəs bizə baxmır. Biz qonşunun qaz elini gətirib burada arxasında ot şeytlə yatırıq gecənin səhərə qədər. Yəni, hərə öz maşınında qalmağa evimiz dağılıb. Evlər bu formada, bu fermada dağılıb hamısı. Belə olmaz axı. Yəni bu qədər insan, ailə, uşaq var burada. Mənim iki dənə oğlum universitet tələbəsidir. Sabah inəri gəlib mənə deyəcəklər ki, oğlu ver aparım əsgərliyə. Axı soruşmursan ki, sənin oğlun harda yatdı bu günə qədər? Əvvəla televiziyadan, ARB xəbərdən, Xəzər TV-dən səhv məlumatlar yaydılar. Səhv məlumatlar yaydılar ki, burada iki nəfər bu evdə, ölən bu evdədir, hansı ki bu evdə yaralı olmuşdu, hələ o vaxt ölməmişdi. Dedilər ki, bu evdə iki nəfər ölüb. Yəni bu evdə yaralanıb qurtardı getdi. Sonradan dedilər ki, bir nəfər ölüb, güya o evdə ölüb. Hansı ki o evdə ölməyib, o biri tərəfdə ölüb. ATV, ARB kanalı, onlardan təkzib gözləyir. Çünki yalan məlumatlar yayıb bizə. Bizim haqqımızda, binamızın haqqında heç bir binaya sakinin kimi olmayan insanlar haqqında yalan məlumatlar yayıblar ki, bu binada bu şey olub, bu binada bu şey olub. Yəni o adamlar ölü yiyəsi qalıb tərəfdə binadan kənar adamlardan intervyu alıblar. 17 ailə ki var, 17 ailə tam yararsızdır ki, yəni evinə girə bilməz bu ailə. Ki bu mümkün deyil ki, yəni bu evdir. Hakim hanı? Bu hakimin evidir. Yəni birinci intervyu verib, sonra ki iki nəfər ki intervyu verib, heç biz onları tanımırıq, o binada yaşamayıblar. AZTV verib, ARB verib, ABA verib, nə verib, kim verib bilmirəm. Məsələn o evdə. O evdə necə yaşasın o evin yiyəsi? Yəni yuxarıda bax bu xanımın evidir. Oğlu ölənin evidir. Bax bu burada necə övladı ölüb. Bu adam burada necə yaşasın? Ev qalxıb yuxarı təzədən yeni. Türkiyədir, qardaşım öldü. Ölkədir, Rusiyadır, qardaş ölkədir. Bunlara göndərə bildiyimiz haldakı palatqanı niyə biz öz vətəndaşlarımızı ayırırıq ki, sən rayon adamdan, sən qaçqınsan. Yəni bizim torpaqlarımız var. Qaçqındır xanım, pajalısta. Verin torpağında geçsin, yaşasın. Mən bir söz demirəm. Qazımızı kəsiblər, suyumuzu kəsiblər, işıqımızı kəsiblər. Kanalizasiya heç də kanalizasiya yerin altında da o heç. Onsuz da binaya qalxan meşinizdə kanalizasiya işləməyəcək. Mən burada necə yaşayayım? Yəni bu devlətin bir vətəndaşı olaraq mən keçmiş döyüşçüyəm. Biraz sakit olun. Mən keçmiş döyüşçüyəm. İki dənə də oğul böyüdürəm. İki dənə universitetdə uşağım oxuyur. Mən bu evdə necə yaşayayım? Mən necə bu evdə uşaq böyüdüm? Sabah devlət gəlsin ki, uşağı ver əskər aparıram. Ancaq niyə görə mənə bugün su verməyən devlət üçün mən sabah oğlumu verim? Niyə bugün mənə qaz verməyən devlət üçün, yatmağa yer verməyən devlət üçün mən niyə görə sabah mən övlad verim? Sabah mənim övladım getdi, şəhid oldu. Deyəcəklər ki, bu heç çinməymiş ki, bu heç. Bu heç normal yatağı olmayıb ki, bu adam öləndə. Şəhidin balalarının hamısı belə yerdən çıxıb da. Şəhid balalarının hamısı belə şəhid. O gedib kresloda, fırlanan kresloda boynuna qalustuq bağlayanlarının bir dənəsinin uşağı ölməyib. Hamısı baba yetimlərin balası.